Sirlə yenə açılacaq. Lazımdırmı bizə toy aparıcısı? Siz də bu günlərim aparıcısınız. Mən toy aparmıram. Fərqi yoxdur. Ata-ana şehridir. Dəymə lazımdır mənim. Bazarımızın toyu gör artıq. Çipleri belə oynamışsın, bir qadan alın. Dayı, mənim oğam oxudur, mexanəm yoxudur. Niyə dəyişmək istəyirsiniz, Rəbşan xanım, siz mənə dəyək görüm. Fonoqramın qoyur bu boyda səsi ilə, yarım saat oxuyur, 3500 pulunu alır, çıxır gedir. Burada indi müğənninin aparıcı olmaq. Deyirəm, faciəmizdir də. Mən onu müğənni kimi tanıram, tanıdı kimi yox. Müğənni aparıcı ola bilməz. Mən öz lahəmin aparıcısıyam. İstəmişəm ki, ondan sonra aparıcılıq eləmiyim. İndi efirlərdə aparıcıdırlar. Hər kəs bir verilişi alıb əlinə düşüb ortalığa ki, mən aparıcıyam. Gəlirlər müğənniyə bilirlər. Məni bura yığmısan? Niyə mən burada sizə qulaq asmadım? Bütün bunlar Sirdaş Rövşanədə.